Instagram'da. Öğünleri danıştım, kardeşlere danıştım. Desem, menberde de danıştım, onu danışmadım. Bir kardeş bana zəng eləyib, Xums məsələsini aydınlaşdırır. Belə, bəlkə də tanıyıram, bəlkə də tanımıram. Aydınlaşdırır Xums məsələsini. Deyir, acı, mənim belə, bu cürədir, bu kuluma Xums gəlir, dedim, mən gəlir. Amma verməyə imkan yoxdur, neyim? Çünki belə də yavaş-yavaş, dedim, mən yavaş-yavaş ver. Ha, yavaş-yavaş olduqdan verersen de inşallah yavaş-yavaş belə. Və mən üçün buna icazə verirdim bu məsələdə, gərək təqrid elədici müçtəyidi də soruşaydım. Hansı ağadan təqrid edersen soruşdum. Qardaş, kimdən təqrid edersen? Dedi, ucay səndən. Day səndən, day səndən. İndi eyni onun kimi də, deyir ki, nədir? Hələ Allaha da deyim, bu yana da deyim də, kim tez versə onu qəbul edəcəm. O inanmaq deməkdir. O imanmaq, inanmaq ki var, o vəsaqət var. İmam Sadiq Əleyhissəlam, İmam Cavad Əleyhissəlam buyurur. Əgər o vəsaqət yerində olsa, mən vəsiqə billah, ərahus durur. Kim Allaha etimadı çox olsa, Allah Taala sevinci ona göstərər. Biz sevinc görməmişik. İnanırsınız, biz sevinməmişik həyatımızda. Bu şey gülməyyət var, ha? Bunlar hamısı elə belə şeydir. Müminin sevinci, insanın sevinci tam başqa şeydir. Çünki hədis deyir, ərahus durur. Biz gülürük. Bu gülürük. İmam Əli Əleyhissalam deyir ki, bir zaman gələcək vücuhuhum müstəbşirə. Hamının üzründən gülmək töküləcək. Amma qəlbi hamının qaradır. Elə deyir. İndi iki kəlməyə güldük, hamı fikirləşir ki, Allah görəsən, getdi 175, neyə necəyik? Cəmaat molladan çox öyünər, qardaşlardan biri danışır, deyir, mollanın birinə söz vermişdilər, nə qədə eləyirdi, heç kim qulaq asmırdı. Məclis deyə belə dini məclis, deyə hamı danışırdı, deyir, bu molla qatışa, dollardan xəbəriniz var, deyir, hamı sakit oldu. Deyir, o dolların xəbərini deyəcəm, bir hədis var, onu oxuyun, qulaq asın, ondan sonra. Hə, bu belə şeydi, hamı çortka vırışı görəsən, Allah, sabah nə olacaq, birisi gün nə olacaq? Füzulun da sözü vardı, o deyir, Füzulun dərdəlindən də ayağa çıxdı, deyirlər ki, bəxtəvər keyflənib bir aylağa çıxdı. Ha, bu indiki bu insanların sevinci olur. Əsil sevinci nədir? Ayrı bir şeydir. İmam buyurur ki, o sevinci ancaq Allaha insanın etimadı olsa nə olar? İnamı yerində olsa onda görər. Və mən təvəkkül əli kəfahul umurə. Kim də Allaha təvəkkül eləsə, Allah da onu bütün işlərində ona ne edəcək? Kifayət edəcək, tam şəkildə, heç kimə, yəni biraz inandırıcıdır zahirən ki, məsələn, insan tək bir dənə dünyada yaşasın, onun heç kimə ehtiyacı olmasın, Allah bəs eləsin ona. Biraz inandırıcıdır, biz onu dərk eləyəmdirik. Amma keçmişə baxsaq, məsələn, Həzrəti İbrahim'a baxsaq, İmam Hüseyin Əleyhisselam'a baxsaq, görərik ki, o cürədir. Həzrəti İbrahim tək idi, bəli, kim var idi, heç kim. Bir dənə Allah-ı Əkbər deyən Həzrəti İbrahim idi. Heç kimləndə ehtiyacı yox idi. Bilirsən necədir? Adam tapa bilmirdi söhbət eləməyə. Mələklə söhbət eləyirdi. Nə qəşək. Adam tapa bilmirdi. Allahla söhbət eləyirdi. Nə qəşək. Həzrəti Musa getmirdi Tura. Allahla. Məsələn, xanım Xədicə, xanım Zəhranı dünyaya gətirəndə Məkkənin arvadları özlərinə sıxışdırmadılar. Zadəcan arvadları idilər. Bunlar məsələn, belə də o birinci bir nömrə, dərəcə yeş, nə bilim, prestij, nə deyirsiniz ona, ondan? Hə? Ki bu yetimə gedib. Hə, yetimə gedib özlərinə sıxışdırmadılar. Amma sünni şiyə hamısı deyir ki, xanım Zəhra, xanım Asiya gəldi, xanım Sara gəldi, xanım Məryəm gəldi beşdən, bir də mələklər gəldi. Neynədilər? Xanımın dünyaya gəlməyində kömək elədilər xanım Xədiciyə. Görürsə, Allah insan bəndədən qıranda Allah kimə müsəllət edir onu, kimlə baş-başa qoyur. Xanım elə Zəhranın özü, bəzən cəmiyyətdə adam tapa bilmirdi söhbət eləməyə. Həzrət Peyğəmbər gəldi, əleyhissalam gəlirdi, görürdü, bətrindəki uşağla söhbət eləyir. Eşitməmişsiniz bunu? Bu ki, dayı elə müsəlləmdir. İndi düzdür, qulp qoyan ona da qulp qoyacaq, amma bizim kimi bilirik bunu. Mənbələrimiz də doludur. İnsan bəndədən qırılsa Allaha xatır, Allah onsun o qardaş da olacaq, bacı da olacaq, ata da olacaq, ana da olacaq. Belə də ki, elə nədir? Allah onların hamısından yaxındır da bizə. Elə deyil, ana nə qədə adamı gəzdirir? 2 il süd verir, o da versə elə.
Ondan da sonra biraz oyna da şükür Allah indi bəzi şeylər çıxıb. Qədimdə uşağı bələyirdilər, açırdılar nəm şalva. İndi belə də bağlayır pamperi, sonra yadına düşməsin. Serialdan başı tez ayınsa 2 gündən sonra bir də açacaq. Amma qədim arvadlar belə uşaq saxlamırdılar. Tezdən axşama qədər 5 dəfə altın üstünü dəyişirdilər. Hə? Bu hələ ana. O da 5-6 il. 309 il Həzrəti Allah Taala əshab-ı kəfə analıq atalıq elədi. Hər gün və nüqəlli buxun zatəl yəmin və zatəl şimal. Deyir, sağa sola döndərirdi onları ki, çürüməsinlər, əzilməsinlər, ağrımasınlar duranda. Və Allah bu cürə Allahdır. Neynəmişdi onlar? Onlar bəndədən eytimatlarını üzmüşdülər. Bəndədən qorxularını üzmüşdülər. İmperatorun qabağında durdular, deyirlər ki, sən qələt edirsən, başı divara döyürsən. Səndən Allah olmaz. Allahu Rəbbüs səmavati vələrsin. Filminə də baxmışsınız. Bəndədən qorxunu qırdılar, bəndədən eytimadı qırdılar. Hətta o ki, o mağaraya gəldilər, onlar o çoban gilə gəldilər, onu da özlər öz başına gəlmədilər. Quranda ayə var da, və avilər kəf. Yoxdur acizamin, deyir ki, mağaraya sığının. O binə Maksimilyanı sükündə gedib orada ibadət edirdi, tez-tez edirdi. O vəhi gəldi ona, ilham oldu, Quranda da ayə deyir onu. Və bunun kimi nə qədər insanlar, nə qədər şeylər. İmam Hüseyin əleyhissalam da 72 nəfər özü ilə aparmamışdı ki, onlar da elə İmam Hüseyinlə getmişdilər. Və dəv təşrifini də elədi, hamı çıxın gedin. Görürsən, getdilər, onlar qaldı. O da tək idi, amma görürsən, Allah kifayət edir. Və mən yətəvəkkəl Allah və həsb o. Kim Allaha ayə deyir, təvəkkül eləsə, Allah da ona bəs edəcək. Bütün sahələrdə, hər yerdə. Elə bilirsiniz, çörək olmasa Allah adamı yaşada bilməz. Su olmasa Allah adamı yaşada bilməz. Allah bu dünyanı belə səbəb, müsəbbəb, illət, nəticəli dünya yaradıb. Bunun ona bağlı, onu buna bağlı ki, gərək insan çörək yiyə, insan su içə. Və illə Allah o qanunu bir dəfə sındırar, görürsən elə illərlə neynəyər, yaşadar. Baxın, adam yuxudan acından oyanmır. Ən az orucluqda oyanmamışsan acından yuxuda. Heç deyilən gözümə yuxu getdi ki, orucluqda acından, ta yuxudan da oyanam. 309 il yatdı ac qarına. Biri mənə sual verdi ki, dedi, onun elmi izahı var. Dedim, mən elmin qələmi hər yerdə girir. Elmin barmağı hər yerə girə bilir. Elmin başı hər yerdə işləyə bilir. Ki, elmi izahını tapasan 309 il necə? Onlar orada açsız qaldılar. İndi görəsən, məsələnlər, biri həfkirləşər, nə tapar, çıxarlar ortalığa, necə tapar, çıxarlar, yox, elədir. Onun elmi izahını tapdınız və Həzrət Salihin o qayadan dəvənin çıxmağına nə deyirsən, onun nə elmi izahı var? Məlum, onun nə elmi izahı var? Deyək ki, ay iki yerə bölünməyin, məsələn, elmi izahı var. Amma bu quş ki, gəlirdi Peyğəmbərin yanından keçəndə, inirdi Peyğəmbərdən aşağı uçub gedirdi, ona nə elmi izah tapasın? Hətta bəzən deyirdilər, Həzrəti Peyğəmbər bəzən olurdu ki, istəyəndə daşın üstünə əyağınızı düşürdü, qumun üstünə əyağınızı düşünürdü. Onun nə elmi izahı var? Peyğəmbər orada çəkisizləşirdi, burada çəkisi qayıdırdı yerinə. Hər yerdə elmin barmağı yerləmir, qələmi işləmir. Düzdür, din, elmi cəmaata vacib eləyən dindir. Elmi cəmaata vacib eləyən dindir. Dinə böhtan atırlar ki, yox, din xurafatdır, amma yenə bəzi şey var, orada elm işləmir. Xüsusən də təcrübə elm, filan, bəs məkan, nə bilim nə. Belə, indi baxın, söz bundadır ki, bu məsələlərdə üst-üstə götürəndə ki, məsələn, adam, Allah adam az necə saxlayır, Allah bunu yaradanda belə yaradır. Ya müvəqqəti işin belə eləyib ki, bu yesin, içsin, yaşasın. Amma eləyə bilər ki, nədir, Allah Taala onu elə yeməmiş, içməmiş neyə, yaşada. Allah yatırtmır, Allah oyatmır, Allah diriltmir, Allah öldürmür, qoymaz acımağa, qoymaq susamağa. Elə deyil. Yəni, hətta Allah onu da eləyər. Amma yidənə, yeganə yolu odur ki, insan özün bəndədən qırsın. Kim, məsələn, haramı yemədi, Allah onu acından öldürdü? Kim haramı içmədi, Allah onu susundan öldürdü? Kim haramın dalıcan getmədi, Allah ona halalından qismət eləmədi? Bir nəfər gəlsin desin, o mən haramı yemədim, dədəm rəhmətdir ki, haramı yemədi, acından öldü. Ya haramı içmədi, susundan partladı, yandı.
Böyle bir şey yokumuzdur. Bunun hamısı bizim nedir? Özlerimizin, dözümümüzün olmamasıdır. Özümüzün, böyle diye de Allah'la aramızın olmamasıdır. Allah'a itimadımızın olmamasıdır. O kadar insanlar var, düşüb yolun ağına gedib, nə belə də çörəyi var, nə suyu. Səndən mənlə yaxşı gedib mənzil başına çatırlar. O kadar insanlar var, yatıb elə qarın qabağında, sən doğruğan döşəkdən necə durubsan səhər, o da elə durur. Misalları çoxdur bu. Amma təvəkkül lazımdır. Əs-siqətü billah, hismullah, yətəhəssənü fihi illal mumin, əmin. Allaha bağlanmaq, Allaha inanmaq bir dənə qaladır. O qalıya ancaq əmin olan müminlər girə bilər. Əmin olan müminlər. Görürsün, müminin əmin sifətində gətirir. Belə namaz, oruç, belə şeylər. Mümin bir nəfər danışırdı, deyir. Xums verən, namaz verən, qılandan çoxdur. Düz hə. Amma baxanda elə hər işin ixlası, ixlası, ixlası o lazımdır. İxlası lazımdır. Ya məsələn, filan işi görənlər, filan işi görənlərdən çoxdur. Amma nə olsun çoxdur. İxlas yerində böyür. Və təvəkkülə əlallah nəcatun min kullu suyun və hirzun min kullu əduvun. Allaha təvəkkül eləmək bütün pisliklərdən nəcatdır və bütün düşməndən nəcatdır. Və dinu izzun, İmam Cavad əleyhissalam deyir, din izzətdir. Din izzətdir. Bunun mövzusu böyük, geniş mövzudur da. Vaxtımız da yavaş-yavaş azalır. Möminlər də yavaş-yavaş çıxırlar aradan, sonra axırı tək qalacaq. Hə? Din izzətdir. Bu bir dənə geniş mövzudur. Elə bir geniş mövzudur ki, tükənməz. İnsan 70 il bu mövzuda danışar. Özə təzə söz danışır. Din olan yerə hər şey ola bilir. Din olmayan yerdə bir-iki dənə şey olur. Baxın, ziddiyyətlərin toplumu var da. Din elə bir şeydir. Hər bir şeyi ətrafına toplaya bilər. Əlbəttə, çərçivədə də, düzgün çərçivədə. Amma əksi görsən toplaya bilmir. Əksi toplaya bilmir. Dinin verdiyi izzəti heç kim vermir. Və sən gəl dünyanın padişahı ol. Məlum, bundan aynası yoxdur ki dünyada. Amma bir dənə ağca qanat səhərə qədər qoymur yatmağı. Elə deyir, bir dənə milçək səhərə qədər qoymur yatmağı. İndi etsən pippaq yandıracağım, indi yandırmıyorsan da təsiri yoxdur. Yadından çıxıb. Ayılacaq yuxudan ayrı. Hansı generalın gəlib səni o vaxt yuxudan ayrıda bilər? Heç kim cəsarət edəməz. İlla ki, məsələn, fövqəladə bir dənə vəziyyət ola ki, dağıdırlar məsələn ölkəni. Heç kimin ixtiyarı yoxdur. O gecə namazın duasında var, gətiriblər dua kitablarımızda. İlahi əqləqətil müluki əvvabəha və darət əleyha hurrasu. Allah bütün padişahlar qapısını möhkəm möhkəm bağlayıb, əskərlərin də düzüb ətrafı, hasarlar, hasarlar, hasar, hasar dalıcan. Yəni başının məftili, tox, kamera, indi məsələn də model. Belə də ki, indi belə söz iradımız da yoxdur, ha? Yəni insanın elə bu belədir. Heç kim demir ki, sən çıx, məsələn, qapı açıq qoy ki, gəlib evə girsinlər. Burası sözdür, söz burasındadır. Və babukə məftuhun limandəak. Allah, sənin qapın hamının üzünə açıldı. Nə əskər düzməmsən, nə qapçı qoymamsan, nə də qapını qıfıllamamsan. Amma padişahlara bax, gör necə yaşayırlar. Hansı əmniyyətdə, hansı rahatçılıqda yaxdır? Heç çoxunun rahatçılığı yoxdur. Çoxun döyə-döyə gətirib çıxardırlar ora, valla bu dəqiqə imkan olsa qaçar çıxar aradan. Amma qalıb boynunda. Qalıb boynunda bu cürə. Amma Allah görürsən necə? Rahat. Allahın məhzərində olmaq tam rahatçılıqdır. Bir də milçə, bir də ağzaqan. Demişəm sizə, Nəmrud axır o yerə gəldi ki, başında qurd əmələ gəldi, qurd qoymurdu yatmağa. Eşitmişsiniz də bunu, mən bir neçə dəfə demişəm. Qurd qoymurdu yatmağa. Öz də elə eləmişdi, başına vururdun, qurd sakitləşirdi. Dayanan kimi qurd başlayırdı tərpənməyə. Allah zuntiqamdır, ha. Yəni Allah intiqam alandır. Əşəd, o şiddətdə əzab eləyəndir, şədidülü qabdır. Allah heç o bəz deyirlərə qisas qiyamətə qalmır, o düz deyirlər. Deyirlərə Allah saxlayıb qiyamətə hamısını, onun hamının barəsində döyür. Bəzilərin Allah elə dünyadan inir, Yezid elə içdi öldü də, şərab axır öldürdü onu. O qədər Nəmrud cəmaatın başını ağacla döymüşdü, həmin ağacı vermişdi bir başqa məmurunu öz başına döydürürdü. Çünki döyməsəydi qurd tərpənirdi orada. Görürsən Allahı nə edir?
Adam başına bir tane qurdu salır, ona da vəhiy edir ki, tərpən, da indi dayan. Nəmrudun başı 6 qapa ziyəndən sonra qurd dayanırdı. Nəmrud elə ölürdü. Hətta mənə bir yerdə rast gəlməyib. Bəzilərindən eşitmişəm ki, deyil, qurd başının için bütöy yemişdi, sümücün yadında çürütmüşdü, elə bir dəfə də vuranda elə başı belə də saxsı qapısından kimi sındı. Elə belə, hə, valla elə deyirdilər. Onlar da görməmişdi, ha, elə belə. Allahdan da bəyitdir. Allahdan bəyitdir, bilirsən Allah o qədər adamların başına o qədər oyunlar açıb, yoxsa adam demək istəmir. Öyə pis günlərə qoyub adamlar. O hökum verənlər, can verəndə bilirsən nə günlərə qalırlar, nə vəziyyətlərə düşürlər. O qədər tribuna qabağında olanları gizlədirlər ki, görməsin cəmaat rüsvayçılıqdır. O qədər o, məsələn, gözəl üzünə fəxr eləyənlər, güzüyə baxıb, ondan sonra təkəbbür eləyənlər, Allah sifətlərin bir günə salıb ki, ölənə qədər gizlənirlər, öləndə də deyiblər ki, sən yu qoy, mənə başqası görməsin. Belə-belə məsələlərdən bilirsən nə qədər, o qədər bəhq qaçan adamlar topal olub, şil olub, o qədər nə bilim iti gözlər kör olub, o qədər nə bilim enli kürəklər sınıb, o qədər enli biləklər, qüvvəli biləklər məqlub olub. Lan heç biri elə-belə deyir ki, cəmaat deyir ki, vay yazığın qıçı burxuldu, yıxıldı, ha, yazığın qıçı burxulmadı, günah burxdu onu. Nəm filan oldu, bəsməkan oldu. Bu dünya elə-belə yer içir, səhərə nə bilim, nə donladı, kaşanı, gün ortaya pizzanı, axşama da dönəri, dayı belə də evdə də yemək bişirmirlər ki, kukunadan iyi gələcək. Ondan sonra nə balam, bu kukunanı iyi gələcəkdir, tikim ediniz, deyilə? Belə onu da bir dənə yataq otağı ediniz, ya qonaq otağı. Hə, elə çıxdı, onu yedir, çıxdı, bunu yedir. Sonra da görsən gəlir, danışanda da adamdan, elə adamın üstünə belə də böyürür belə, üzr istəyirəm, hə? Niyə böyürür, belə olar da axırı. Adam elə yemək, içmək, ipsiz olanda, hesabı kitabı olmayanda, axırda danışığı da belə olacaq. Elə bilir ki, elə bunlar şeydir, hamısını da qoyurlar nədir? Tuaqan bizi də günahlandırırlar ki, nədir? Hə, dindarlar hər şeyə bir şey düzəldib, özlərinə təsəlli verməsin. Yox, biz heç nə, biz elə deyirik Allah. Amma siz hər şeyə bir şey düzəldirsiniz, istəyirsiniz özü bir cürə göstərəsiniz. Nəsə, hər halda din izzətdir. Dinin yanında hər şey var, dinin, insanın, dünyanın və ahirətin əzizi edir. Dünyanın və ahirətin şərəflisi edir. Amma onu başqa heç nə edəmir. Nə dünyanın qanunu, nə dünyəvi qüvvələr, nə dünyanın qüdrətlər, nə padişah. Padişah nə eləyər sənə? Uzaq başı, lap, səni mavin qoyar da, öz yerinə qoymayacaq ki. Elə deyir, olarsan mavin. Bir vilayətdə bir zalimin mavini olmaqdansa, qoyun otarmaq onunla 1000 dəfə yaxşıdır. Gedib gəzətsən. Lap, heç zalim olmasın, adil olsun. Elə deyir, bu eləyər səni özünə mavin, uzaq başı mavin, vəzir. Da öz yerinə ki qoymayacaq, qutardı. Amma Allah səni neyir? Allah səni görsən gətirir, seyyidə şəbab əhl-i cənnə. Behiştir bütün əhl-i cənnə ki, behişt cavanların deyir də, bilirsiniz də niyə behişt cavanları deyir? Behiştdə qoca cavan olmayacaq, hamı cavan olacaq. Yəni, seyyidə əhl-i cənnə, behişt əhlinin ağası. Məsələn, Allah İmam Həsənə, İmam Hüseynə onu verib. Kim verə bilərdi onu? Mənim bir seyyid dostum var, deyirlər, gəl filan yerdə işlə, getmirdim. Mən ona dedim ki, belə də özüm bilərsən. Atası rəhmətli yavam idi. Mənə dedi ki, bala, biz nə edirik vəzifəni? Allah bizə bir vəzifə verir. Nə heç kimi ala bilmir, nə heç kimi verə bilmir. Belə deyil. Heç kimi nə ala bilmir, heç kimi də verə bilmir. Seyyidliyin seyyidi, Həccac divara qoymaqla seyyidlikdən düşdü. O, yox. Görürsən, Həccadın nəsili heç, o bəzən bəzi heyvanın, itin, tülkünün, canavarın, çaqqalın, valla, billa, deməyəm, belə danışır bu. O Həccacın vaxtındakı bir dənə itin şəcərəsini yazan olsaydı, bəlkə nəsli indiyə qədər davam edir. Əgə beləncisi bir yaxşı tarix, bir çaqqal bəlkə də hələ nəvəsi indiyə qədər yaşayır. Elədir də, onların da nəsli artırdı, ondan onu. Bir uzunqulaq bəlkə də yaşayır. Amma görürsən, Həccacı yoxdur, yezitki yoxdur. Amma görürsünüz Peyğəmbər nəslin. Beşərə Allah Kovsər deməmişdir ki, inna ətəynəkəl Kovsər. Biz sənə Kovsər, Kovsər yəni tükənməyəcək də nəslin davam edəcək. İmam Hüseyn əleyhissalam deyir, bina ibtədə və bina ibtətəm.
Allah bizle başlayıp bizle de sonlayacak. Bizle açıp bizle de bağlayacak. Görürsün hani Yezid'in nesli. Bazen gelirsen görürsen mesela da böyle biz bir defa İrak'da olanda gördük. Adam bir tane məhçid vay Allah. Böyle de ne məhçid? Ha ben ne cevap sonsuzdu bu məhçid? Ne de filancasının adını adım. Filancasının adını. Daha ayıp da adını demirəm məhçiddə. Filancasının adını. Daha heçse. Ama getdik oradan keçdik. Nüvvab Ərbənin, o İmam Zamanın dört tane nabiləri yoxdur. Məhçid fason bir şeydi de onda biz 94 imam 90 ya. Ay Allah girməlidir, çıxmalıdır. Elə millət də axışır, ora axışır, qayıdır. Girir ziyarət, iki rəkat namaz gedir. Girir ziyarət, iki rəkat namaz gedir. Amma o birisi heç kim. Ay Allah hamd olsun, Svetin o işığı da yandırmışdılar. Ondan sonra qabağında hovuzda düzəltmişdilər. Nə bilim, nə deyiləmişdilər. Üstün bəzəmişdilər, altın bəzəmişdilər. Yox idi. Heç özünkindən bir adam yox idi. Məlum, ama o Hüseyin ibn Ruhi idi, nə bilim, o birisi idi, o birisi idi. Getdi de o dördündə ziyaret elədi. Bu, o İmam Zamanın naibləri, belə, hələ İmam Zamanın özündən getmir ha söhbət. İmam Musa Kazım'dan, İmam Hüseyin'dən getmir söhbət. Onun naibindən gedir. Küsiyə girməli deyir. Görsən Allah ne inir. Amma Həccacın nəsli nə oldu? Həccacın nəsli bitti, battı, çıxdı, getdi. Lap elə Həccacın nəsli indi var. Siz an verirəm Allah, Həccacın nəvəsi gəlsə, işitsə babasından belə danışır, o deyər mən onun nəvəsiyə. Onun babası bir qələt eləmirdi ki, nəvəsi də dursun, açıq açıqlar desin, həmən onun nəvəsiyə. Peyğəmbərin nəvəsi deyir ki, görürsən seyidlər necə üzü açıq gəzir, harada çatır, deyir seyidəm. Ha, qurban olun, bildim də, əlçək. Hə, məlum. O inanın Allah'a, düzdür bəzən indi biz ya zarafata, ya bəzən insanlıda bir səhviyyada olur. Məsələn deyir Hüseyin belə olan, o ki o necə sinələrinə döyürlər, ha öyle onlar döyməlidirlər da, fəxr eləməlidirlər da, Peyğəmbərin balasıdırlar. Balanın yaxını uzağı olmur ki. Bak indi Peyğəmbər diri olsa, o Seyidin qızı ilə evlənə bilməz. Çünki o Seyidin qızı Peyğəmbərin qızıdır, məhrəmdir Peyğəmbərə. Bu iftixardır da. Amma Həccacın nəvəsi burada olsa, elə bizdən bəlkə çox deyəcək, Allah ona lənət eləsin ki, bilinməsin ki, onun nəvəsidir. Budur, Allahın işi budur ədə. Dinizdir, elmin xəzinədir və səmtü nurun. Bəzi yerdə də susmaq nurdur. Və qayətü zohdu əlvərə. Zahidliyin də sonu vərə olmalıdır. Yəni, təqvadan sonra keçməlidir vərə. Vərə də çatdı insan bütün şübhəli şeylərdən çəkinməlidir. Bütün şübhəli danışıqdan, bütün şübhəli yemədən, bütün şübhəli getmələrdən, bütün şübhələri oturmalardan, bütün şübhəli durmalardan, bütün hamısından çəkinməlidir. Və əhdəmüliddin mislil bidə. Və la hədməliddin mislil bidə. Bidət qədər dinə ziyan vuran heç nə yoxdur. Və la əfsədəli ricali minəttəmə. Bunu deyim, tamam, hədisimiz də qutarır, vaxtımız da. Kişini də tamahından çox xarab edən bir şey yoxdur. Kişini burada kişi söz ilə deyib. Düzdür, qadın kişi hamısı içərisində də. Amma kişinin deməklə, kişi söz ilə demək, kişiyə biraz daha ortaq. Əzhər mistaqından, belə deyir Azamin. Hə. Kişini fasid edən, xarab edən, ən çox xarab edən şey onun tamahıdır. Tamahıdır. Və bir rəyi təsləx ol rəyiyyə və bir duayı tüsrəfül bəliyyə. Rəyiyyət də deyir, rəhbərlə islah olar. Duada bəlaları qaytarır. Bu İmam Cavad əleyhissalamdan olan bir dənə hədisdir, bilirsiniz də, hamısı geniş mövzudur. İmam Cavad əleyhissalam və ondan sonraki imamlarda xüsusən məzlumiyyət elə olub, sözü deyib, hətta şərh eləməyə belə imkanlar olmayıb. Ancaq elə başlıqları deyib. Görürsünüz, neçə dənə şey oxuduq, hamısı geniş-geniş mövzuların başlığıydı. Allah Mühəmməd Ali Mühəmməd xatirinə bizi İmam Cavad Əleyhisselamın həqiqi dostlarından qərar versin. Mühəmməd Ali Mühəmməd xatirinə Cavad-ı Əmmiyə xatirə Allah tamam möminlər, xüsusən bu cəmdə əyləşənlərin, müşkürlərin həll eləsin. Allah.